Koronavirusun Çindən yayılmağa başladığı barədə səslənən fikirlər nə dərəcədə doğrudur? Çin hakimiyyəti iddia edir ki, COVID-19 kimi də tanınan koronavirusun yayılmasına görə məsuliyyəti Amerikalı hərbçilər daşıyır. Prezident Trump isə deyilənləri təksib edir. Onlar heç kimi yoluxdurmayıblar. Virus Çinin Wuhan vilayətində necə peyda oldu və dünyaya necə yayıldı? Bu nə idi? Planlaşdırılmış təxribat əməliyyatı yoxsa faciəvi təsadüf? Virus nəzarətdən çıxdımı ya onlar bunu qəsdənmi etdilər? Koronavirusun Amerika Birləşmiş Ştatlarında ortaya çıxdığını iddia edən alimlərin sayı getdikcə artır. Əgər bu belədirsə, sıfırıncı xəstəni dəqiq harda axtarmaq lazımdır? Çin epidemiyasına gələ bildi, indi isə növbə İranındır. Nəyə görə İranda virusa elita xəstəliyi adını verdilər? Beynəlxalq səviyyəli pandemiya yoxsa geniş imkanlar dövrü? Niyə görə Pentagon Fars körfəzinə gücləndirilmiş təyyarə gəmilərindən ibarət dəstə göndərir? Və Vaşinqton epidemiya düçar olmuş düşmənlərinə qarşı hansı planlar işləyib hazırlayır? Son günlər ən azı bir dəfə koronavirusa yoluxma hadisəsi qeyd olunan ölkələrin siyasına daha bir neçə ölkə əlavə olundu. Somali, Liberiya, Tanzaniya və Benin. Beləliklə, COVID-19 artıq 162 dövlətin ərazisinə yayılıb. Ümumdünya Səhiyyə Təşkilatının son məlumatlarına görə təxminən 170 min insan artıq koronavirusa yoluxub. Yalnız son sutkada virusa yoluxanların sayı 13 min nəfər təşkil edib. Pandemiya dövründə isə 6500 insan dünyasını dəyişib. Buna baxmayaraq, xəstəlikdən sağlanan insanların da sayı gün keçdikcə artır. Bugünə olan məlumata görə onların sayı 77 mindən artıqdır. Bugünlərdə rəsmi Pekin güya məhz Çinin koronavirusun ortaya çıxmasında günahkar olduğu ilə bağlı iddiamlara cavab verdi. Çin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Chao Lijian öz Twitter hesabında virusun Wuhan vilayətinə xaricdən gətirildiyini yazdı və bu işdə Amerikalı hərbçilərin günahkar olduğu ilə bağlı fərziyə irəli sürdü. Bundan sonra Vaşinqtonda bir neçə gün tam səssizlik hökm sürdü və yalnız martın 17-sində Prezident Trump şəxsən özü Çin tərəfin iddiamlarına cavab verdi. Çinin yaydığı məlumata görə güya ölkəyə virusu bizim hərbçilər gətirib. Bu ağ yalandır. Virus Çindən gəldi. Mən bizim hərbçilərin Çini yoluxdurduğu barədə məlumatı qəbul etmirəm. Onlar heç kimi yoluxdurmayıblar. Bəs onda sıfırıncı xəstə dedikdə Çinli diplomatlar kimə işarə edirlər və nəyə görə onu məhz ABŞ-da axtarmaq lazımdır? Bu mühüm suallara cavab vermək üçün biz də öz jurnalist tədqiqatımızı aparmaq qərarına gəldik. Əvvəla, gəlin hadisələr zəncirinin bir neçə ay əvvəlinə nəzər salaq. Çinin Wuhan əyalətində qeydə alınan ilk hadisədən düz yarım il əvvələ gedək. 2019-cu ilin avqust ayı, nüfuzlu Amerika qəzeti New York Times, Amerika Birləşmiş Ştatlarında naməlum bir xəstəliyin ortaya çıxdığı haqqında məlumat yayır. Həmçinin qeyd olunur ki, xəstəlik nəticəsində bir neçə nəfər artıq dünyasını dəyişib. Belə məlum oldu ki, ABŞ-da qeyri-adi ağciyər çatışmazlığı pnevmoniya qeydə alınıb. Artıq 215 nəfər xəstələnib, ölənlər var. Ölənlərin arasında ABŞ hərbçiləri də var imiş. Amerika həkimləri xəstəliyin elektron siqaretlərin getdikcə məşhurlaşması ilə izah etdilər. 2019-cu ildə sentyabrın 11-də Trump keçirdiyi müşavirədə Amerika həkimlərinin istinad etdiyi elektron siqaretlərin ABŞ-da satışını qadağan etməyə çağırır. Çünki həkimlər iddia edirlər ki, epidemiyanın səbəbi məhz bu siqaretlərdir. O vaxta qədər Amerikada artıq bu naməlum xəstəliyə təxminən 500 nəfər yoluxmuş, 20-si isə ölmüşdür. Qayıdaq Çin Xarici İşlər Nazirliyinin nümayəndəsinin çıxışına. Chao Lijian ABŞ Kongresinin müvafiq komissiyasının iclasını işıqlandıran bir video dərc edir. İclasda ABŞ-ın Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzinin direktoru Robert Redfield-ə sual verilir. Belə çıxır ki, ABŞ arasında vətəndaşların adi soyuq dəymədən öldüyü güman edilsə də, əslində onların ölümünə səbəb koronavirus imiş. Bəzi belə hallara məhz bu diaqnoz qoyulmuşdur. Başqa sözlə desək, ABŞ-ın Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzinin baş həkimi faktiki olaraq etiraf edir ki, Amerikalılar məhz koronavirusa yoluxa və ondan ölə bilərmişlər. Bu, söhbət Çində kütləvi yoluxma hallarının qeydə alındığı hadisələrdən düz 6 ay əvvəl baş vermişdir. 2019-cu ilin yayında daha bir neçə təəccüblü hadisə baş vermişdi. Elektron siqaretlərin törətdiyi epidemiya ABŞ Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzinin ABŞ ordusunun Fort Detrick-də yerləşən baş biolaboratoriyasının bağlanmasından dərhal sonra baş vermiş və səbəbi belə izah olunmuşdu. Stat: Mümkün sızma hallarının qarşısını almaq üçün Pentagonun zəmanət verməməsi səbəbi ilə. Statın sonu.
Mötəbər Nature jurnalında belə bir məqalə dərc olunmuşdu ki, Fort Detrick'də yerləşən ABŞ hərbi bioloji laboratoriyasında Çindəki yarasalarda aşkar olunmuş koronavirusun genetik modifikasiyası üzrə tədqiqatlar aparılır və modifikasiya nəticəsində həmin virusun artıq insan hüceyrələrinə daxil ola bildiyi müəyyən olunmuşdu. Fort Detrick'dəki bioloji tədqiqat mərkəzinin bağlanması ilə eyni vaxtda ABŞ ərazisində Çində heç vaxt olmamış insanların qeyri-adi virusa yoluxması hallarına rast gəlinməyə başladı. Hələ o vaxt Çində hansısa təhlükəli bir xəstəliyin ortaya çıxması haqqında söz-söhbət yox idi. Wuhan'dakı hadisələrin baş verməsinə hələ ən azı 3-4 ay var idi. New York Times qəzetindəki məqalələrin birində ABŞ-ın bir neçə ştatında naməlum ağciyər xəstəliyinin yayılması haqqında məlumat var idi. İndi isə Çinə nəzər salaq. 2019-cu ilin oktyabr ayı. Wuhan'da pneumoniyaya yoluxmaqda şübhəli bilinən və beynəlxalq hərbi təlimlərdə iştirak etmiş 5 xarici vətəndaş xəstəxanaya yerləşdirilir. Çinli alimlərin apardığı tədqiqat nəticəsində məlum olmuşdur ki, xəstələrin hamısı ABŞ hərbiçiləri olmuşdur. Bu isə o deməkdir ki, naməlum xəstəliyə Çinə məhz onlar gətirə bilərdi. Hərbi təlimlər oktyabrın 27-sində başa çatmışdı, noyabrın 17-sində isə birinci xəstə, daha doğrusu Wuhan şəhərində xəstəliyə yoluxmuş 0-cı xəstə aşkar olunmuşdu. Ona görə deyə bilərəm ki, Çinlilərin şübhələri getdikcə daha əsassız səslənir. Hələ ki, onlar epidemiyanın necə və harda ortaya çıxdığı, ABŞ hərbiçilərinin harda yoluxduqları, onların Wuhan'da keçirilən hərbi təlimlərdə iştirak edib etmədikləri barədə izahatı nəzakətli şəkildə tələb edirlər. Çox güman ki, ilk Çin vətəndaşları xəstəliyə hələ noyabrda yoluxmuşdular. Sadəcə müəyyən vaxta qədər onları müəyyən etmək mümkün olmamışdı. Ay yarım ərzində xəstələrin müəyyən olunmaması bir daha sübut edir ki, bu Çin virusu deyil. Əgər virus sızması həqiqətən də onların virusologiya institutunda baş versəydi, Çinlilər xeyli əvvəl buna münasibət göstərərdilər. Əgər güman etsə ki, beynəlxalq hərbi təlimlərdə iştirak etmiş Amerikalı hərbiçilər Fort Detrick'də meydana çıxan epidemiyaya təsadüfən yoluxmuşlar, Wuhan sakinlərinə virusu həqiqətən də onlar gətirə bilərdilər və bu versiya dırnaqarası 0-cı xəstə haqqında versiyanın əsassız olduğunu tam şəkildə göstərir, çünki belə bir xəstə bir yox, bir neçə nəfər idi. COVID-19 virusunun ilk dəfə Çində ortaya çıxmadığını həmçinin bu fakt sübut edir ki, virusun İranda və İtaliyada xəstə sayı daha çox olan ölkələrdə qeydə alınmış genom tipləri Çindəki ştampdan çox fərqlənir. İrandakı ştamp daha güclüdür. Əlbəttə, Amerika Birləşmiş Ştatları Pentagonun gizli laboratoriyalarında hazırlanmış koronavirusla bütün dünyanı qəsdən yoluxdurmaq istəyib fikrini söyləmək hələ ki yersiz olardı. Lakin bu virusla mübarizəyə hazırlığın pandemiyadan xeyli əvvəl ABŞ-da aparıldığı danılmazdır. Hələ ki heç kim COVID-19 virusunun məhz Fort Detrick-dəki laboratoriyadan çıxdığını təsdiq etmir. Amma nəzərə alsaq ki, 2005-2012-ci illər ərzində ABŞ ərazisində yerləşən gizli laboratoriyalardan 1059 adda virus patogenləri sızmışdır, bu variantı da diqqətdən qaçırmaq olmaz. 1975-ci ildə hərbi məqsədlər üçün ştamların, virusların, bakteriyaların, bir sözlə bioloji silahların hazırlanmasını qadağan edən Ümumdünya Konvensiyası qəbul olunmuşdur. 2001-ci ildə Amerikanlar bu konvensiya ilə bağlı protokolu imzalamaqdan boyun qaçırdılar. Belə laboratoriyalara buraxılış hüququ məhdud olduğu üçün biz indi orada hansı işlərin aparıldığını bilə bilmərik. Bir şey aydındır ki, ABŞ dünyanı bürümüş koronavirus epidemiyasından maksimum mənfəət əldə etmək istəyir. Bugün virustan ən böyük ziyanı ABŞ-ın indi açıq və ikiyüzlü şəkildə düşmən adlandırdığı ölkələr çəkir. Koronavirus Çinə ciddi zərbə vurdu, amma nəzərə alın ki, məhz Çin ABŞ-ın bir nömrəli iqtisadi rəqibidir. Bir çox Amerika şirkətləri epidemiya dövründə Çin ərazisində işləyən istehsalat obyektlərini dayandırdılar. Bundan əlavə, sərhədlərin bağlanması, habelə hava və dəniz yolları ilə yükdaşımaların dayandırılması nəticəsində Çinin ticarət dövriyyəsi demək olar ki, dayanıb. Bu isə ölkənin bəlkə də ən iddialı layihəsinin, onu bütün Avrasiya ölkələri ilə birləşdirəcək və ta Qərbi Avropaya qədər uzanacaq yeni İpək yolu layihəsinin təhlükə altında olması deməkdir. Yadınızda isə biraz əvvəl İranda aşkar olunmuş virus ştampının qəribə xüsusiyyətindən danışmışdıq. Demişdik ki, o Çindəki ştampdan tam fərqlənir, görəsən niyə? Bu, mutasiya nəticəsidirmi? Yoxsa fərqli bölgələrdə koronavirusun fərqli versiyaları istifadə olunmuşdur? Bu isə o deməkdir ki, gələcəkdə virusun yeni növləri peyda ola bilər. COVID-20, COVID-21 və hətta COVID-22.
İran ABŞ-ın əsas hərbi və ideoloji düşmənidir və hal-hazırda ən çox yoluxma hallarına məhz bu ölkədə rast gəlinir. İranın özündə koronavirusa elita xəstəliyi adını veriblər. Nəyəsə görə xəstəliyə yoluxanlar məhz hökumət adamlarının yaşadığı kvartalda ortaya çıxmağa başladı. Onların arasında deputatlar, nazirlər, baş nazirin müavini var idi. Bu çox qəribədir. Bu yenə də bioloji təxribat haqqında düşünməyə əsas verir. Nəzərə alın ki, məhz bu təbəqədən olan insanlar hər bir dövlətdə ən yüksək səviyyədə mühafizə olunan şəxslərdir. Onların kənar şəxslərlə təması təhlükəsizlik orqanları tərəfindən diqqətlə incələnir. Bu üsulla İran elitasının loyal olmayan nümayəndələrini aradan götürmək olar. Yəni, İranın siyasi meydanının xarici qüvvəyə sərf edəcək şəkildə təmizləmək mümkündür. Maraqlıdır ki, xəstəlik ilk dəfə İranda müqəddəs yer hesab olunan və müsəlmanların ziyarətgahlarından biri olan Qum şəhərində aşkar olunmuşdu. Məlumdur ki, Qumdakı ziyarətgahlarda zəvvarlar dua oxuyarkən dəmir barmaqlıqlara toxunur. Bəlkə virusu elə bu barmaqlıqlara, ziyarətgahlara səpiblər. Burada vacib olan cəmi bir neçə adamı yoluxdurmaqdır, sonra virus özü yayılmağa başlayacaq. Əvvəlcə iddia olunurdu ki, virusu Quma Çindən gələn zəvvarlar gətirib. Lakin qulağa xoş gələn bu versiya məhz ona görə puça çıxdı ki, virusun İranda yayılan ştambı Çindəki ştampdan daha çox fərqlənir. 2018-ci ilin yayında Amerika televiziyasında cəsuslar haqqında Kondor adlı yeni serial yayınlanmağa başladı. Sujetə görə kəşfiyyat orqanlarında işləyən gənc analitikin arxasınca bir neçə canı düşüb. Səbəb isə ondan ibarətdir ki, o hər ziyarəti zamanı bioloji diversiya həyata keçirmək istəyən Mərkəzi Kəşfiyyat İdarəsinin bir neçə yüksək rütbəli rəhbəri haqqında məlumata malik imiş. Plana görə, yüzlərlə min zəvvar ölümcül patogenə yoluxdurulmalı imiş. Dünyanın müxtəlif bölgələrində 2 milyon insan buraya toplaşıb, hamısı da müsəlmandır. Birazdan hamımız öz ölkələrimizə, ev eşiyimizə qayıdacaq. Düzdür, serialda bioloji silahın tətbiq olunacağı yer kimi İran yox, Səudi Ərəbistanın Məkkə şəhəri göstərilir. Ağılsız insanların mənfur planı tezliklə boşa çıxır, hər şey yaxşı qutarır və ssenari müəlliflərinin fantaziyasına yalnız qibtə etmiyorlar. İl yarım sonra isə müsəlmanların daha bir müqəddəs şəhəri, Qum, koronavirusun yayıldığı yerə çevrilir. Yalnız artıq kinoda deyil, real həyatda. Bu, əlbəttə ki, təsadüfdən başqa bəlkə də bir şey deyil. Oraya müxtəlif ölkələrdən bir neçə yüz min insan axışıb gəlir, sonra kim biləcək ki, virusu kim gətirmişdi? Yəni, izləri itirmək asandır. Bugün İran, Çin və İtaliyadan sonra virusa yoluxmuş xəstələrin sayına görə üçüncü yerdə gəlir. Burada çox sayda xəstə var. Deyirlər ki, hal-hazırda karantində bir neçə hərbi alay və İslam İnqilabı Keşikçiləri Korpusunun əskər və zabitləri var. Burada söhbət korpusun yüksək rütbəli şəxslərindən gedir. Çox qəribədir ki, belə səviyyəli insanlar xəstəliyə yoluxmuşlar. Ola bilər ki, burada bəzi xüsusi xidmət orqanlarının əli olmamış deyil. Uzun müddətdir ki, ABŞ-ı İranı iqtisadi sahədə təcrid edib, lakin onlar öz hərbi bazalarını İranın hər tərəfinə yerləşdirmələrinə baxmayaraq, İslam Respublikasının dünyanın qalan hissəsinin üzünə bağlaya bilmirdilər və bu zaman ilk baxışdan imkansız görünən bu missiyanı məhz COVID-19 yerinə yetirir. Minlərlə xəstənin olması və virusun çox sürətlə yayılması İranla qonşu ölkələri onunla sərhədləri tam bağlamağa vadar etdi. İqtisadi blokadaya nəqliyyat blokadası əlavə olundu. Vəziyyət həqiqətən də qorxunçdur. Və bu dəmdə ABŞ-ın İraqdakı Əltac hərbi bazası hücuma məruz qalır. Vaşinqton dərhal Tehranı günahlandırdı və İran sərhədinə hərbi qüvvələri toplamağa başladı. Fars körfəzinə başda Truman və Eisenhower təyyarə gəmiləri olmaqla iki hərbi kontingent yollanır. Doğrudanmı ABŞ 2020-ci ilin əvvəlində olduğu kimi yenə qarşı durma başlamaq istəyir? O zaman belə düşünmək olar ki, yaxın şərqdə növbəti böyük müharibə qaçılmazdır. Bunun üçün savaşmağa heç ehtiyac da yoxdur. Vaşinqtona kifayətdir ki, 1. Onun əsas hərbi düşməni özü virusdan əziyyət çəkib zəifləsin, 2. İranın tibbi yardım tələbinə məhəl qoymasın və virusa qalib gəlmək üçün Rusiyanın İran İslam Respublikası üzərindən sanksiyaları götürmək barədə etdiyi təklifə baxmayaraq, iqtisadi blokadaya davam etsin. Bundan sonra İranı son zərbə ilə vurmaq qalır. Fars körfəzində yerləşdirilən təyyarə gəmiləri və İran ətrafında toplanan 10 minlərlə hərbiçi məhz bu zaman lazım olacaq. Artıq yaxın zamanda biz ABŞ-ın öz düşməni İrana acınacaqlı vəziyyətindən istifadə edib etməyəcəyini və bunun üçün onların güc və qətiyyətinin olub-olmayacağının şahidi olacağıq.